Prezident İlham Əliyev Ceyhun Bayramovu Xarici İşlər Naziri təyin olunması ilə əlaqədar video formatda qəbul edib. Dövlət başçısı nazirə yeni postunda ilk növbədə Xarici İşlər Nazirliyi sistemində vəziyyətin sağlamlaşdırılmasını tapşırıb. Kadr siyasətində şəxsi tanışlıq, rəğbət, dostluq əlaqələrinin yox, peşəkarlıq, vətənpərvərlik və milli dəyərlərin əsas rolunu önə çəkib. Dövlət başçısı bəzi hallarda səfirliklərimizdə çalışan insanların öz işinə laqeyd yanaşdıqlarını, passiv olduqlarını, ölkəmizin maraqlarını lazımi səviyyədə müdafiə və təmin edə bilmədiklərini vurğulayıb. Bizim xaricdə fəaliyyət göstərən diplomatlarımızın əksəriyyəti yüksək kriteriyalara cavab verir. Ancaq ilk növbədə vəziyyət təhlil edilərkən nöqsanlara fikir vermək lazımdır. Xarici səfirliklərimiz xaricdə yaşayan Azərbaycan icmaları ilə xaricdə fəaliyyət göstərən Azərbaycan icmaları ilə sıx əlaqədə olmalıdırlar. Diaspor təşkilatlarının koordinasiya işinə öz töhfəsini verməlidir ki, həm diaspor təşkilatları, həm səfirliklər Azərbaycanın maraqlarını və Azərbaycan reallıqlarını çatdırsınlar, Azərbaycan maraqlarını təmin etsinlər. Xarici kütləvi informasiya vasitələri ilə sıx təmaslar olmalıdır. Yenə də Azərbaycan haqqında bəzi hallarda gedən yanlış məlumata dərhal reaksiya verilməlidir. Adekvat reaksiya, formal yox. Çünki bir çox hallarda biz bunu görmürük. Ölkəmiz haqqında qəsdən uydurulan, heç bir əsası olmayan şayələr təqsib edilmir. Əgər mən müdaxilə etməsəm, təqsib edilmir. Azərbaycanın Dağlıq Qarabağ münaqişəsinin həllinə dair mövqeyində heç bir dəyişiklik olmadığını vurğulayan dövlət başçısı ölkəmizin ərazi bütövlüyünün bərpa ediləcəyini bildirib. Heç bir ölkənin qondarma Dağlıq Qarabağ Respublikasını tanımadığını diqqətə çatdırıb. Biz imitasiya naminə danışıqları aparmaq fikrində deyilik. Mənasız video konferanslar aparmaq fikrində deyirik. Bunun mənası olmalıdır. Və mən demişəm ki, Minsk qrupunun çox fəal işi olmalıdır. Və onların mandatı çərçivəsində təkcə təmas xəttində yaxud da ki, dövlət sərhədində atəşkəsin təmin edilməsi məsələsi yox. Mahiyyət üzrə danışıqlar aparılmalıdır. Və bunun üçün artıq uzun illər ərzində formalaşmış baza var. Ancaq Ermənistan öz destruktiv addımları ilə, qeyri-konstruktiv bəyanatları ilə və sərhəddə və təmas xəttində törədikləri hərbi cinayətləri ilə bütün bu danışıqlar konstruksiyasını məhv edir. Və Azərbaycan xalqının səbrinin həddi var. Ona görə danışıqlar mahiyyət üzrə aparılmalıdır və biz əgər görsək ki, bu danışıqlar əhəmiyyətsizdir, onda buna uyğun şəkildə öz addımlarımızı da və bəyanatlarımızı da verəcəyik.